Kişiler bir olmur atam balası. Qorxağı var, igidi var. Amma hər kişinin öləndən sonra qəbri üstə ağlayası bir qara paltarlı gözəl qadına ümidi var. Sən öləndə kim olacaq gözlərini bağlayan? Qardaş mı olacaq, yad mı olacaq? Bu dünyada bəlkə sənə ən çox ağlayan, ən çox ağlatdığın qadın olacaq. Göz yaşları yuduqca baş daşını, qəbrində qurcalanıb deyəcəksən, İlahi, illər boyu ağlatdığım bu qadın, görən necə saxlayıb bu qədər göz yaşını. Bircə kərə nə saçını oxşamışam, nə gözünü silmişəm, gözlərimə batır indi saçlarının hər dəni. İllər boyu bu qadına mən axı dərd vermişəm, İndi görən niyə çəkir dərdimi? Bu qadın baş daşımı öpüb sığallamaqdansa, yumruğu ilə döysə yaxşıdır, qəbrimin üstünə ağlamaqdansa, məni söysə yaxşıdır. Yeri, yeri, qara paltarlı qadın, kiri, kiri qara paltarlı qadın, bu qəbirdə min qəbirdən biridir. Baş daşımı bəsdi bastım bağrına, bütün mənə ağlayanlar kiridir. Sən də kiri, sən də kiri, qəbrim damır, ağlama. Sən də kiri, qəbrim damır, ağlama.